Son 9 ayda İmişlinin sosial-iqtisadi inkişafında uğurlu nəticələr əldə olunub. Ölkə büdcəsindən dotasiya almadan özünü maliyyələşdirən rayon kimi, özünü təsdiq edən rayon məhsul istehsalı və xidmət sahələrində, eləcə də sənayedə ciddi uğurlara imza atıb. Rayonda geniş tikinti, abadlıq və quruculuq işləri aparılıb. Şəhərin bütün küçə və prospektlərində yenidən qurma işləri görülür. Yollar əsaslı və cari təmir olunur. Küçələr genişləndirilir, yol kənarlarına bardurlar düzülür. Rayonda Qarabağ müharibəsi əlləri və şəhid ailələrinin mənzil şəraitinin yaxşılaşdırılması məqsədilə 6 mərtəbəli 54 mənzilli ictimai yaşayış binasının, 100 yerlik 2 uşaq bağçası və körpələr evinin və İmişli rayon məhkəməsinin ərazi kənd təsərrüfatı idarəsinin inzibati binasının tikintisi artıq yekunlaşıb. Şəhər 5 salı və mərzəli kənd tam orta məktəbləri ən müasir tələblər səviyyəsində əsaslı təmir olunub. Son bir ildə əlavə 2 körpələr evi tikilib və əsaslı təmir olunub. Rayonda sahibkarlara daim qayğı göstərilir. Onların fəaliyyətinə lazımi şərait yaradılıb. Bunun nəticəsi olaraq şəhərdə sahibkarlar tərəfindən 5 mərtəbəli otel kompleksi, məişət və ticarət mərkəzləri, habelə elmi kütləvi mədəni tədbirlərin keçirilməsi üçün yeni binalar istifadəyə verilib. Bundan əlavə rayonda 2 hektar ərazisi olan istixana kompleksi, kalbasa, sosiska və müxtəlif növ şirə istehsal edən sexlər inşa edilib. Hesabat dövründə kənd təsərrüfatı sahəsində də vəziyyət ürək açan olub. Bu il rayonda 5051 hektar sahədə pambıq əkilib. Hazırda məhsulun yığılması üçün rayonda bütün qüvvələr səfərbər olub. Yığım davam edir. Artıq 1000 tondan çox məhsul tədarik olunub. Taxılçılıq sahəsində də nəticələr qənaətbəxş hesab olunur. Bu il rayonda 55-dən 146 ton taxıl məhsulu tədarik olunub. Bundan əlavə 930 ton tərəvəz, 4000 ton bostan və 9000 tondan çox meyvə və giləmeyvə toplanılıb. Gültəkin Əliyeva, Aydın Yavərzadə, Dünya TV.